Salam əziz dinləyicilər, indi ayrı formatda bir video çəkirəm sizə. Deyəcəksiniz, bu boyda dərmanları bu niyə yığıb bura? Yadınızdadırsa, mən korona xəstəliyinə tutulmuşdum. COVID-19. Mən və anam. Və bu müddətdə biz ki 21 gün evdə olduq. Yəni bu kulokda qalan dərmanların karubkalarıdır. Fikirləşdim ki, çəkim, mən sizə deyə bilərəm ki, mən korona həkimi olmuşam az qala. Çünki bilirəm ki, hansı dərmanları başlamaq lazımdır, hansını vurmaq lazımdır, hansını atmaq gündə neçə dəfə. Yəni, həm anam, həm mən ki, xəstə olduq və bu dərmanları alıb istifadə etdik. Bu klofun içindəkilər hamısı şpritslər və çayların, herba, öskürək çaylarının paketləridir. Yəni, bir klof şpritsdir, görürsünüz. Və iğnələri də saymıram hələ. Deməli, mən antibiotik vurdurmadım, amma anama 10 dənə antibiotik vurduq. Bu antibiotikin adı Tornaxondur. Əvvəl prob götürdüm, yəni reaksiya verib verməməyinə görə və 12 saatdan bir bu Tornaxonu istifadə etdik. Anamın yaşı çox olduğundan ona antibiotiklə, çünki çox çətin keçirdi bu koronavirusu. Tornaxon, görürsünüz, bu. Lidokain ilə qarışdırıb 12 saatdan bir istifadə elədik. Deməli, bu 10 paçka Tornaxonu mən yığışdırıram. Sizə göstərmək istədim prosta ki, nə qədər dərman lazım oldu. Favipravir. Bu Favipravir bir günə 8 dənə içdik birinci gün. Sonra daha sonra isə birdən 8 dənəni içəndən sonra daha sonra 3 tabletka gündə bir dəfə bunu içdik. Amma sizə deyim ki, bu tabletkanı bizə yazanda biz bunu axtardıq və Nərimanov apteklərində bu 80-90 manat idi. Amma bunu yəni Bakı kəndlərindən 46 manata ala bildik. 46 manata. Amma Tornaxon 5 manat neçə qəpikdir? 10 dənə istifadə elədik bundan. 5 manat 51 qəpik. Əsas məsələ, bu pulmaristdən biz bir neçə dənəsini istifadə elədik mamaya. Çünki bunu belə, bunun adı ya, kompresor nebulizer deyirlər, nə bilim, nəsə buna deyirlər. Ağıza qoyursunuz və nəfəs vermək üçündür. Nəfəs suspenziya. Bunu qatırdıq pulmarisi. Bir dənə natrium kloridlə, 2 milli natrium klorid və bir dənə pulmaris. Pulmarisi qatıb inqalasiya edirik. Bu inqalasiya aparatıdır. Baxın, inqalasiya aparatı. Bunu da özüm aldım. Çünki lazım idi. Və mütləqdir ki, inqalasiya edəsiniz. Vitamin C də çox yaxşı kömək edir. Bu, profilaktika üçündür vitamin C. Sistemi 2 dənə vurdurmaq istədik, amma vurdura bilməyik. Çünki qanımız qatılaşmışdı. Qan da qatılaşanda, yəni qan dövranı olmur. Ona görə də sistem getmədi və biz məcbur olduq aspirin kardio gündə 2 dəfə içməyə. Amma bu da ziyandır gündə 2 dəfə içmək. Amma adi hallarda gündə 1 dənə aspirin kardio içmək lazımdır. Düzdür, mən içmirəm. Amma mən qəbul eləmirəm. Mama bunu qəbul edir indi də. Vitamin C, bunu mən bir dəfə 3 ampula çəkib anama vururdum. Özüm vurdurmadım. Amma anama 3 ampula çəkib vururdum. Bu vitamin C yaxşıdır. Yəni, bir kulok, büyük kulokla bir dərman istifadə elədik. ATT, mən yox çox anama istifadə elədim. ATT-ni gündə 3 dəfə yılıq suya qatırdıq. Balaca içində tabletkalardı və gündə 3 dəfə mama içirdi. Mən yenə də içmirdim. Açı-açı. İçində qalıb, yox, yox, qalmıyıb. Sonra, natrium klorid dedim sizə, pulmarisdən qatırdıq. Biz ondan 2 yoxsa 3 paçka qatdıq, inqalasiya elədik. Aha. Və ən əsas, baxın, bu iğnələr var. Kliksan. Bunu göbəyin ətrafına səhər və axşam mütləq vurmaq lazımdır. Yəni, korona xəstələrinə bu mütləqdir. Çünki qanı duruldur. Bunu da vurmayanda kliksanı, o tabletka yadımdan çıxdı. O tabletkanın adı kliksan deyildi. Kliksanın tabletka formasıdır. O 106 manata onu avisdən almışdır.
Bunların isə biri hardasa 15 manatdır. Yəni demək istəyirəm ki, çox pul xərclədik. Yenə şükür Allaha ki, sağ salamat qaldıq. Və ən əsas sizə deyim ki, qızdırma olanda parasitamoldan istifadə eləmək lazımdır. Əgər qızdırma 38-i keçirsə, bu belə. Və arbidol biz favipravir içməyənə qədər arbidolu içdik. Favipraviri tapmamışdıq. 2 gün sonra biz onu tapdıq. Və arbidol bizi qurtarmışdı. Çünki gündə 3 dəfə içirdik arbidol. Bunu uşaq üçün almışdım. Yəni bunun içində də qalıb, amma istifadə edən olmadı bundan deyəsən. Amma yoxsa, hə, var bunun içində. Aferin, bunlar qurtarıb. Və sambovin. Sambovin bu vitamindir. Bundan hərə bir paçka içdik. Hərəmiz bir upakovka. Yəni mən upakovkasını yəqin ki tullamışam. Bunun da qiyməti ən aşağı aldığımız 30 manat olub. Deyəsən, bu Latviyan istehsalıdır. Bu da belə. Və D vitamini mütləqdir koronavirus olanda. D vitamini mütləq alıb içmək lazımdır. Mən əvvəl sulu formada aldım bunu, damcı. Üstündə yazıb 3-4 damcı, amma mən 10 damcı verdim mamaya. Çünki həkim dedi ki, udarını doza lazımdır ona görə. Daha sonra isə biz bu D vitaminindən istifadə elədik. Bu tabletka halındadır. Baxın, bir də bu. Və ergoferon. Ergoferon və arbidol eyni funksiya malikdir. Prosta biri kapsula şəklindədir. Biri isə tabletkadır. Ağza qoyursunuz, sovura. Yəni ki, o boğazdakı virusları öldürür. Və bu sistemi dedim ki, bu sistemin iynəsidir, qalanını tullamışıq. Aha, bunu da mən aldım öskürəyə görə iynə vurdurmağa. Bu papaverin yox, bu papaverini elə belə qoyublar yəqin ki, bura. Amma, bax, bu ikisi, sulfakan, fakain. İkisini vurdurdum. Vurdurdum deyəndə özümə vurdum. Və qalanını vurmadım, çünki mən iynədən qorxuram. Halbuza sağlamlıq arzulayıram. Bu boylə dərmanı içməkdənsə, əgər biz vaxtında qara çörək otu və ya udxindi içsək, bu dərmanlara ehtiyac olmayacaq. Və sizə deyim ki, qan aldırmaq lazımdır. Qan aldırmaq lazımdır ki, ona deyirlər hicama. Qanımız yenilənsin və biz xəstəliklərdən uzaq olaq. Bir də evimizə belə dərmanlar gəlməsin. Bu isə bizə inqalasiya aparatı koronadan yadigar qaldı və bundan da başqa puls oksimetr də almışdım. O isə bilmirəm tapa bilmirəm, bəlkə də kiməsə verib mama. Və bu ikisi bizə qaldı, yəni koronadan. Bir də yaddaş pozğunluğu. Hamınız uğurlar arzulayıram, sağlam can arzulayıram ki, xəstələnməyəsiz. Çəkdim ki, qalsın. Söyləyəsə, beynimə düşmüşük ki, bunları çəkim.